Paytaxtın Səbail rayonunda zəncirvari yol nəqliyyat hadisəsi baş verib. Daha dəqiq Range Rover markalı avtomobilin sürücüsü yüksək sürətlə hərəkət etdiyi zaman Murtuza Muxtarov və Əhməd Cavad küçələrinin kəsişməsindəki stop nişanının tələbinə məhəl qoymayıb. Elə olanlar da bundan sonra yaşanıb. Məsuliyyətsizliyin acı nəticəsi heç bir saniyə keçməmiş özünü biruzə verib. Bir göz qırpımında 5 avtomobilin, ikisi Hyundai olmaqla Toyota, Mitsubishi və Porsche markalı avtomobillərin zəncirvari qəzasına səbəb olan Elvin İsmailov özünə haqq qazandırmağı da unutmamışdı. Hətta stop nişanının qırmızı rəngi açıq aydın parlasa da. Görürsünüz də, stop işarəsi burada ağacın dibində görsənmirdi. Bu hissədə qaranlıq idi, işıqlar indi yanırlar da. Görsən bir dərəni stopun qarşısını dilsiz ağac kəsir. Görsən bir də belə, aha. Oradan keçən vaxt elə onda gördüm yan tərəfdə nəsə dəydi mənə. Belə bir hadisə oldu. O da dəyəndə işar açıldı. Uğurlarından sizə gəldi qorağa. Qəza zamanı ümumilikdə 6 avtomobilə ciddi ziyan dəyib. Toyota markalı avtomobilin sürücüsü Rauf Məmmədov ağır bədən xəsarətləri alıb.